Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Binəqədi şəhərciyində 7-ci mərtəbənin 2-ci mərtəbəsində 51 kvadratlıq kubçalı, qazlı bir mənzilimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara qismət eləsin. Buyurun, baxın, sona qədər izlin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətində son dəqiqələrində sizə təqdim edəcəm. Nəzərdə çatdırılan ev şəxsi bir eviyyəsi özünə təmirlətdirib, təmiri qaydasındadır, kubçalıdır, qazlı binadır. Bura dəhliz hissəsidir, gördüyünüz kimi dəhlizi genişdir. Buradan giriş hissəsidir, giriş qapısıdır, kombi sistemləri hamısı qaydasında, Wi-Fi var. Buradan sağ tərəfdə birinci sanuzeldir, dəhlizdə gördüyünüz kimi sanuzeldə böyüdür, geniş bir sanuzeli var. Yenə qeyd edirəm, eviyyəsi bunun özünə şəxsi təmirlətdirib, təmirli vəziyyətdədir. Nəzərdə çatdırıb, hörmətli izləyicilər, demək, şəhərcikdən 165-145 marşrutlar işləyir. 165 nömrəli marşrut düz şəhərə işləyir, 15-20 dəqiqəyə şəhərdə məsafəsi var. 145 də düz, ulduz metrosuna qədər yanır, işləyir. Bunu da nəzərdə çatdırım. Bax, burada bir yataq otağıdır. Gördüyünüz kimi, buranın da təmiri qaydasında. Ətraflı çəkirəm. Gördüyünüz kimi, evin təmiri qaydasındadır. Buradan da yenə bir zala daxil olur, yəni qonaq otağıdır. Gördüyünüz kimi, buranın da təmiri qaydasındadır. Hörmətli izləyicilər, nəzərdə çatdırıram. Bura bir otaqlı olub, ikiyə düzəlmə olub. Bundan nəzərdə çatdırım. Demək, buradan da mətbəxi balkonu atıblar. Mətbəx də tam yaxşı yığılıb, kafel mətbəxlə yığılıb. Burada gördüyünüz kimi mətbəx hissəsidir, iş qapıdı, xala denliyidir. Evin təmiri. Yenə qeyd edirəm, ev qazlı, kubçalı, 51 kvadratlar, birin ikiyə düzəlmə. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Hörmətli izləyicilər, nəzərdə çatdırıram, bu evin start qiyməti 52 mindir. 52 min, real alıcı olsa başdakı nömrə ilə əlaqə saxlayın, birbaşa sahibi ilə sizi görüşdürəcək. Kimlərsə evlərini satmaq istəyirsə, başdakı nömrə ilə əlaqə saxlasın. Evin hətta kamerası da var, onu nəzərdə çatdırın, baxın elə. Başdakı nömrə ilə əlaqə saxlasın, birbaşa yəni evlərin satılmağına köməkli göstərə bilərik. Yenə qeyd edirəm, 52 min start qiymətli endirim olmaq nə olacaq? Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin. Kim alsa Allah xeyrin versin. Amin.